Bugün səhər saatlarında Qubada birca adlanan ticarət mərkəzində güclü yanğın hadisəsi qeydə alınıb. Belə ki, bir dükanda çıxan yanğın tez bir zamanda 4 dükana da yayılıb. Sakinlər isə əşyaların çoxunu çıxara bilməyiblər. Yanğın nəticəsində ətrafdakı bir neçə mağazaya ziyan dəyib. Yanan mallar əsasən geyimlər və texniki avadanlıqlardır. Yanğından mühafizə bölmələri alovun genişlənərək ətraf ərazilərə yayılmasının qarşısını alıb. Sakinlər isə onlara ümumilikdə 100 min manata yaxın zərər dəydiyini deyirlər. Oturmuşduq işte, yani xəbərsizdən. Gördüm, qonşu dükandan səs gəlir, nəsə partlayıb elə bir. Çıxdı, gördük, yəni dükan içi tüstü içindədir, qonşu dükanı yəni. İçərisi tüstü içində idi. Hər iki dəyər çəkmədi ki, yəni bizim dükanıdır ki, işte. Heç nə içəri girəmədi, dükana girəmədi, nəsə çıxarmağa. Təxmini 30 mindən çox ziyandayıb. Xırdavatlar olur, de? Xırda mallar olur bizdə yəni, sabun, paraşok, belə bir şeylər. İlkin ehtimala görə yanğın elektrik naqillərində qısa qapanma nəticəsində baş verib. Faktla bağlı araşdırma aparılır. Tehran Hocaoğlu, Məhərrəm Bağırov, Quba.